Yox, olar olur. İnşallah. Yaxşı olacaq inşallah. Dövlətimizə və millətimizə Ötən gün Kiyev Apellyasiya Məhkəməsində Azərbaycan vətəndaşı 2-ci Qarabağ müharibəsi iştirakçısı Misir Qasımlı və onunla birlikdə ittiham olunan Sübhan Quliyevin işi üzrə məhkəmə icrası keçirilib. Bu prosesdə də Ukrayna Azərbaycanlıları Birləşmiş Diasporunun Azərbaycanlı qazinin zaminə buraxılması ilə bağlı iddiası təmin edilməyib. Əvvəlki proseslərdən fərqli olaraq, bu dəfəki prosesdə iştirak edən təqsirləndirilən Azərbaycanlı qazi Misir Qasımlı əməkdaşımız İdraş Cəmalbəyliyə qısa da olsa müsahibə verə bilib. Qeyd edək ki, Azərbaycanlılara adam uğurluğuna cəhd və soyğunçuluq maddələri ilə ittiham irəli sürülsə də bir ildir ki, ittihamlar sübut olunmur. Süleyman oğlu Qarabağ müharibəsinin veteranı, Kiyev şəhərində Ukrayna tərəfindən şəhərlənən qazisi. Mən çox xoş edirəm prezidentimizdən, dövlətimizdən köməyi və sağ olsun ki, burada iştirak edən diasporada səfiri nümayəndələri gəlib bizə dəstək olur və burada bütün haqsızlıqları və məhkəmələri uzatmaqları hamısı göz qabağındadır. Və mən istəyirəm ki, bu işimizin dövlət səviyyəsində qalsın və inanıram ki, prezidentimiz və dövlətimiz mənə kömək olacaq və bizi buradan azad eləyəcək və haqq-ədalət öz yerini tapacaq. Çox sağ olsun hamı. İnşallah. Hamımız şəhət edirik də, diasporada hamımız buradayıq, əlimizdən gələn. Gəl sən də bir iki əlmin. Hamımız buradayıq, bizim səfirliyimizin də işçiləri, diasporamızın aktiv nümayəndələri hamımız buradayıq. Səfərimizin şimdi konsulumuzdur. Rahat olma elimizdən gələn eləyəcəyik. Haqq ədalət öz yerini tapacaqdır. İnşallah. Yani sen... Başka sözüm var. Идем сейчас на баланс.